أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Siz tapındığınız Lat və Uzzanı gördünüzmü? Həmçinin üçüncü olan Menatı da. Məyər oğlanlar sizin, qızlar onundurmu? Onda bu ədalətsiz bölgə olardı. Onlar sizin və atalarınızın qoyduqları adlardan başqa bir şey deyildir. Allah onlar haqqında heç bir dəlil nazil etməmişdir. Onlar yalnız zənnə və nəfslərinin istəklərinə uyarlar. Halbuki, Rəbbindən onlara doğru yolu göstərən rəhbər artıq gəlmişdir. Yoxsa insan üçün istədiyi hər şey hazırlanmışdır? Ahirət də, dünya da Allahındır. Göylərdə neçə-neçə mələklər vardır ki, onların şəfaəti Allahın istədiyi və özünün razı qaldığı kimsələrdən başqa heç kəsə heç bir fayda verməz. Ahirətə inanmayanlar həqiqətən də mələklərə qadın adları verirlər. Halbuki buna dair heç bir bilgiləri yoxdur. Sadəcə olaraq zənnə qapılırlar. Zənn isə əsla həqiqət ola bilməz.